Azərbaycan Respublikasının prezidenti İlham Əliyev dekabrın 23-də Bakı metropoliteninin Xocalı stansiyasının və Xocalı elektrik deposunun açılışında iştirak edib. Bakı metropoliteni qapalı səhmdar cəmiyyətinin sədri Zaur Hüseynov prezident İlham Əliyevə stansiyada və depoda görülən işlər barədə məlumat verib. Qeyd olunub ki, Xocalı stansiyası Bənövşəyi xətt üzərində yerləşən 4-cü stansiyadır. Kompleksin ümumi sahəsi 4200 kvadrat metr, stansiya platformasının uzunluğu 144 metrdir. Stansiya Göxpertangası və Sevəsədreq ticarət mərkəzi istiqamətindən hərəkət edən vətəndaşların ləğviyyət probleminin aradan qaldırılmasında mühüm rol oynayacaq. Bu stansiyada Almaniya şirkətinin istehsalı olan 2 ekskalator quraşdırılıb. Məlumat verildi ki, Hocaşen elektrik deposu Bakı Metropolitenin sadəcə ikinci deposudur və 24 hektardan çox ərazini əhatə edir. 3 mərhələdən ibarət inşaat layihəsi hazırda 1-ci mərhələ istifadəyə verilib. Qocusan elektrik deposundan 2 içməli suan barı, 2 yanğın suan barı, 3 baxış qanovu və xidməti otaqlar, qatarların hərəkətini idarə etmək üçün blok post, elektrik yarımstansiyası, təmir və texniki baxış infrastrukturu yaradılır.